Salam değerli izleyiciler, zəhmət olmasa videonu bəyənib kanala abone olun. Reylərdə Xankəndi Azərbaycandır yazın. Oktyabrın 8-i akşam saatlerinde Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basar Keçər rayonunun Yuxarı Şorca Görus rayonunun Xanazax yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelerinden. Ordumuzun Kəlbəcər rayonunun 7-ci yaşayış məntəqəsi Oktyabrın 9-u səhər saatlerinde isə Laçın rayonunun Malıbəy yaşayış məntəqəsi istiqamətlərində yerləşən mövqelerini. Müxtəlif çaplı atıcı silahlardan ateşə tutub. Bu barədə Xarazə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bundan əvvəl Ermənistan Müdafiə Nazirliyinin oktyabrın 6-cı günorta saatlarında ordumuzun bölmələri tərəfindən güya Ermənistan Silahlı Qüvvələrinin döyüş mövqelərində möhkəmləndirmə işləri aparan texnikaya ateş açılması və nəticədə həmin texnikanın zədələnməsi barədə yaydığı məlumat həqiqəti əks etdirmir. Bu, karşı tərəfin növbəti təxribat xarakterli dezinformasiyasıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.